Son hörmətli tamaşaçılarımız Azad Azərbaycanda xəbərlər informasiya proqramı vaxtından əvvəl günorta buraxılışını davam etdirir. Bəli, axır ki hamımızın gözlədiyi şad xəbəri eşidəcəyik bugün. Ham ekranlara yaxın otursun. Axır ki Qarabağımız, Laçınımız, Şuşamız və bununla bərabər 7 rayonumuz sülh yolu ilə geri qaytarıldı. Bəli, düz eşidirsiniz. Məhz uzun illərdir müharibə şəraitində olan Qarabağımız axır ki